Məzəlləçi bay. Bu gün bağın yanında deyirəm, orada baxırdım bərəhlədim. Çox maraqlı bir şey çıxdı qabağıma. Mən bunun xəbərdardım elmişdim zaman-zaman. Ki o bax şahidlik haram qatırır, filan olur, filan olur. Mən bir şey qazılıb. Qardaş, qoyunu çətpə yaşın adamla birid. Qoydu zəhr çərid buraxırsa gedir. Ondan axşam hamısı, hamısı saylı göz kimi öz qapısına gəlir. Öz qapısına Bildən olurdu ki, orda mində bir, yə, üçündə 10 gündə gəlməyik, bir də qoyun biri gəlməzdi. O qoyun gəlmədik, qoyun gəlmədi gün. Ha gecə dedəm, dərimizə saman səpərdi. Ha gedin qoyunu tapın, gətirin. Həmin kiminsə qapısına gedib, yə, ölüb itib axır nədir? Düzdür. Orduya, orduya əsgər göndərisən, döyüşə. Bax, sulə bu ikinci Qarabağ elə, o birinci də o biraz çox. İndi o da özüm istəmirəm, ey. Ne aburla ne adamla küsara peydanlar ortada adamları kalkın paralarını yıkıp haralara gönderirdiniz ondan nelerle meşgul idiniz? Ay tutar her şeyi dedi bıraktım onu. Çönüllü yazılanlar çok uydu. Doğrudan çok uydu. Milyonlarla neydi? On binlerle idi. Yüz binlerle. Ama tek bir adam çönüllü orduya gitmeyip yadda. Yani senin çönüllü gelmeyin e, bu seferberli idarelerine kadar idi. Orda hərinin hesabı var, kitabı var, e, sənədi var, sübutu var. İndi baxın nə baş verir. Adı Zattar var. Orda bilmirəm tapıqda elə sabah ona adı adını deyim. Azər rayonunda müəllimə, orta məktəb müəlliməsi. Şəhidin anasına zəyfur. Və deyir ki: "Mən müdafiənin ağzında məktəbə asyan, sizin oğlunuz sağdır, Ermənistanın də əsil bir nədir. Ve yavaş yavaş bundan sohbet sohbet gelip dört gün arayıp oğlumuzu getirdim. Bilirsiniz mi niye? Valide devlet adından oğlun şahit oldu dediyse, dediyse devlet adına. O zaman oğlunun özü kaydıp gelse böyle ana ata şüphelenecek. Çünkü devlete itibar o kadar olmalıdır. İnan o kadar olmalıdır. Bu devlete hiç kim inanmıyor. Şahit anaları o şahit anasına zahmet vurur, Müllim ve orta mektedir O da ağırlığına çatar. Hey, görsün ağlılı ağırlığı şey fikirler ki. Bəs, mən müdafiə nazirinin ikisiyim. Adam telefonda ne bilir? Bəs, sən oğlum sağdır filan yerdə, filan əsirlikdə. Bəs, gelip dört bin alır. İndi müllim olur ki, artırsa, hələ evet, 20 bin bəllidir. İndi gör, bir beş adamdan bu kadar pul alıp düzdür. Niye bu şeyle başlayın? Bayağı dedim. Oyun göndermiyor sizi. Ya da, hadi otlağa. Canavar orada ya, hiçbir de haber tutmuyor. Ha, çoban da yata. Bildiğin. Saylı insan övladı göndəribsiz. Ne qədər ne qədər adam göndəribsiz, say edə bilirsiz. Öləmində say edə bilirsiz, qalanında say edə bilirsiz. Veteranın veteran statusu, şəhidin şəhid statusu, qazinin qazi statusu dərhal qaydıb gələn kimi evində təqdim olunmalıdır və məsələ o gündə bitməlidir. O gündən sonra kim nə desə belə, kim nə desəmə quranla onsuz kimsə inanmayacaq. Dövlət etibarı o gün qazanar. Dövlətin etibarı xalqın, toplumun e, milletin yanında o kadar olmalı ki devletin dediğinin üzerine kimsenin söz istemesin. Ha, dedim ha devlet yoktu. Ona göre devlet olmadığına göre bir ağırlı müellim, hala müellime kadın sen vurur, tanışır valideynle e, şahit anasından gelir, şahit anasını dört bin alır, e, sonra da maddesinden tutulur. İndi sual edeyim. Niye o ana Dövlətə yox, o qadına inandı. Sual eləyirəm. Niyə? Çünki bu dövlət eşiminəmdir. Dövlətin özünü məhbet edirəm canım. Dövlət prezident aparat padvarındadır. O dövlətin adıyla danışanlar da hamısı yanımda danışır. Hamısı. Yəni doğru danışan doğru dediklərinə görə xalqı inandırır, şübənə baxır. O deyə yalançının evi yanında kişilənmədi. Bəsəl mənə səs vermək hüququ olan halını sahib 5 milyon nə bölüm nə qədər? Hə? Səs verməyən qorunan əhalimiz də sahibdir 2 milyon bu qədər. Toplam Quroğum, Bəqum ələli 8 milyon, hə? Məsələn, çıq qıp qırmızı üçün üzeylənəc bizim 10 milyon adamımız var. Hardadır bu adamlar? Bax, şəhidlərdə o cürə baxırlar, qəziyətdə o cürə baxırlar, veteranlarda o cürə baxırlar. Bütün damalarda onun üstündədir. Və bu vəziyyəti kullanan, durumdan vəzifə çıxarda bilən biraz da doğurdan ağıllı gör nə çağırılmış şey etsinüb. Sən durur Qaranağın tanısı bir heçmə bildimmə. Başan oğlun sağdır, əsiblikdəmdim mən fərən yerdə. Hə, sonra da yavaş-yavaş gəlir. Deyir ki, get 4000 puluatı və bir dərəcə be, Erməniyə verəcəm, Rusaya verəcəm, mən kimə verəcəm. İndi orada o təfərrüat yoxdur mən özüm deyəm. Və qadın gətir 4000-i verib, söyləyir ki, başa ah, dövlət buna demiş ki, oğlun səidir. Nə? Hə? Əsən niyə törətlətin, görək dövlətinə qoyub? Dövülatını qoyub. o Dələdüzün birine inandı. Niye o Dələdüz sahin vuranda tez o kadın götürüp telefonla haber vermez, cay müdafiye nazirliği, bana böyle bir şey deyirler. He? Çünkü o müdafiye nazirliğine de inanmıyor. Onun gerekli arayasına da inanmıyor. Onun generalına da inanmıyor. Onun prezidentine de inanmıyor. Onun vizeprezidentine de inanmıyor. Çok rahatlıkla onu bir şahit anasını aldatabilirler ki senin oğlun sağdır, esirliktedir. Pulver gidip getirir. Mesela bu kadar. Bak. Şahit adından manipülasyonlar bu kadar. Bu adamın adı da var. Soyadı da var. Ve Tekçe bir adam mı bundan başka olur? Ben bilmiyorum. Var ayonda. Bakırsız da o kendi adamlarında, o tertem meselesinde. Şahit olan da olan da Daha mı? Bak, o kendi adamları biraz ne bileyim mi? Kendi adamı derken böyle. Her şeye inanan, samimi, Biraz da çansıpçılıqdır. Belə belə amma övladına da belə canına yana. Və buna gəlib deyirsən ki, mən qidafe nazilində işləyirəm. Sənə demirəm və yalan deyir oğlum sağdır. Mən yedəm. O qadın dərhal dərhal qadın telefonu qaldırıb səhv olması məbədilə bir şey dedilər. Niyə demədi? Çünki bulara inanmır. Bəli, Sərdar bəy onu da yəni qeydəsiz ki, müəllim olub da. Var-var. Bəl, Bəli. Bəl. An da var orda. Rayonu da var. Bir bura çünürdə baxdım e, götürəciyim. Sonra nə oldu? Sonra da qayıtarıb tapaq mə özüm oxudum yəni onu da götürdüm. Yoxdur. Rayon adı var, müəllimin adı da var, hə. Nəyə görə deyirəm? Hə? Çünki Təhsil Nazirliyi deyir ki, bu evin Əmirullayev. Bəzi müəllimlər məktəblərə qeyri-qanuni şəkildə yol tapıb. Hə, Fəqət orda necə necə yol o qeyri-qanuni. O müəllimi boynundan atmaq üçün belə edirlər də. Əvvəllər bu ordada da indi də var elə şeylər. İşəlanda şey adam gedi bir əməl törədir. Onu götürürlər köynə tarıxına, onu elillər, eee, işdən çıxardırlar köynə tarıxından. Gələndə el vurub bizde, biz bizə işdəbik ki, çoxda bir qabaq istəm çıxır. Həmişə yani deyir, bax, o şeylər ortaya çıxanda bunlar qeyriqanuni müəllim var deyəndə onun özünü də çağırıb deyələr ki, baxsa belə bələdçininə vur da vəcalar ki, sənin nə xərqin var usta sən gedəsən da. Sən denəcəm mən qeyriqanuni gəlmişdim. Qeyriqanuni müəllim Açı insanların bu millətin uğradlarının, millətin gələcəyinin o memarı olacaq adamlar, bu millətin gələcəyini quracaq adamlar necə qeyriqanlıq gəliblər? Nə namuslular bunlar? Kim gətirib qeyriqanlığı? Kim gətirib ey olanı? Bu, bu sözün məsuliyyəti çox ağırdır. Deyirsən pensiya saxtadır, veteran çağlısı saxtadır. İndi bu seçki saxtadır biz bilirik. Qanun saxtadır biz bilirik. O müəllim saxtadır biz bilirik, diplom saxtadır biz bilirik. Amma daha həmsin kimsəyə baxıb ölkədə Çatır al belə oynayıb heç nə çıxdırış olub yənməs. Bəs onda bu nazirlər niyə nazir olublar? Bəs bunlar heç nədən xəbəri yoxdur. Bax heç nədən bax bu gəl, 200 min də dolub. Ə e, pensiya saxta çıxıb. Hə qəyan başa düşdüm. Nazir gedib biri-biri gəlib, ha hə, qurum nazirə bir çi yerindədir. Hər gələn nazir öz ağrılıqla davranacaqsa hə, ona görə Heç bir sāda dövlətin strateji o planları yoxdu. Və o varislik yoxdu. Sənəf xəlaf məsələsi yoxdu. Bu bunun sənəfidir, xəlafıdır. Bunun sənəf xəlafın içini davam etdirməlidir. Yoxdu bu şeylər. Ha, gəlir. Əgər özündən əvvəlkinin soyu sonra da başını ağırlar. Adam çıxır deyir ki, bəzi məktəblərdə qeyri-qanuni müəllimlər necə? Nice? Müəllim dediyin nədir? millətin gələcəyinə memar arxitektor qorlayıtdı. Qərar adı birini izində bildi. O kitiyi uçacağam axı. Əgər qəmi gələn adam kitiyi uçacağam. Təhsil yerində şəhərində vaxt mənim yığımda da səfirəm. 10.000, 15.000 yazmışdılar. Təhsil yerində şəhərində 15.000 saxta diplom aşçı rolub. Necə olur? Bu hər diplom elə belə bir nəhət diplom deyir. diplom sayılan ders olunur, sayılan verilir, sayılan alır. Bir tane, iki tane, beş tane dersen şimdi yol 15 bin olan da bu demek nedir? Bu biraz da o kanun ama kanunlu, kanunlu yani kanun ne dedi Artık bir nevi kanun alın alıp böyle. Ne de 15 bin diplom, bir, şehirde 15 bin diplom saktı ne demek? şimdi Azerbaycan böyle diyor ne kadar? Ve bu de. kazavər elincə və irəl olacaq da. Bu Əmirullayev var da Təhsil Naziri, düzdür? Deydi bu məsələdə cəvan doğulan da Allah ömrü versin, işim onda yox hey. Bu Əmirullayev hər 2 saat əlində jurnal, qarında jurnal, bir sinifə girib 1:45 dəqiqə Saci ilə təmas quru, 45 dəqiqə dərs keçirir. Keçib-keçmir, bax onun üzünə baxım deyildi. Mən deyirəm ki, sinifdə deyil, keçib-keçmir. Onda mə Təhsil Naziri Nə görək ki, şahid nədir müəllimlə? Nədən beləsə? Onu bilmədim, necə dərsinəcək? Uşaqlar diplomu da oradan gəlir. Qeyr-qanlı Gəl, müəllim də oradan gəlir. Adam bilmir. E? Bilmir. Fələncəsinin fələncəsin oğlu fələncəsin da apar, nazır qoy. Fələncəsinin oğlu da bonus rəisi qoy. Ülübünə fələncəsinin oğlu da fırınıblar orda nə bilmir, evdə yatıb, da ah, da belə. Ev yatıb, ev yatıb, ADA Akademiyadan gedib, polisin diplomu da var, gətir, qoydun bonus rəisi. Orda uçaskovlar var 40 illik. Onlara 9 qorbağaların hamısının. Ona görə ölkə bu gündədir. Francəsin oğludur Nazir. Francəsin çürəkəndin Nazir qoy. Francəsin nə bilim şoförünün sürüşünün oğludur. Bunu da adi bir general paporudur. Və mənə belə hər il saxta və hər il qeyqanımdır. Zaten bunun nazir olmanın qeyqanımıdır. Doğrudan özünün bu nazirliyi qeyqanımıdır. Nəniyə? Hə, Heç də mən deyirəm, bax hə? Adam bir saat, tek birce saat elinde jurnal sınıfa e giripse gelsin sözümü geri götürür müziği isteyeyim. Tek birce saat elinde jurnal sınıfa e girip bir şacitle bunun nazirliği bile geri kanunu O zaman kakoydu müellime gayri kanunu olmalıdır. Her cümle işini olmaz. Ve bugünkü nazirliklerin ve nazirlerin o tezak hamısı geri kanunu değil. Açı, nerede o iman çağırma o kadar kettin sefahat hazırdı ha. Hani, kucağında çarpışla da eşit salanda o kuzunu Şakir Çetirin'den savayı onu kim var da görüm? Hani o nazir? Ve onun kent tasarrufatı naziri olmağı gayri kanunu değil. İman Kerimov'un kent tasarrufatı naziri olmağı gayri kanunu değil. Emin Emrullayev'in e, tahsil naziri olmağı gayri kanunu değil. Ondan sonra ne de obisi, o şey o Rəhbərlərin adını bilmirsən səhvdir. Ola fikirləşmə. Sovetlar şey lazımdır, Təhsil Nazirliyi ilə Sağiya Nazirliyi ilə bilm dolublar. Ya bunlar bunun özünün nazir olmağın deyil qanunudur. Özü qeyri-qanun nazir olan adam çıxıb deyir ki, məktəblərdə qeyri-qanunlu müəllimlər var imiş. Salamu alaykum. Sən özün qeyri-qanunlusan be. O datda cənə söhbətə gəldilə, deyə dəlaşçı gəldik ha belə ma da verdilər. Deydi də de onlar verir də sənin abana gəlmiş də. İndi səni çağırıb deyir, sən özün dərdən bu adam özünə bax bu yəni nazir postunda olan durdu da nə idi biz çox dəriyə elə bu qocalar filan məsəl onda deyil qoca cavan rəy olmalıdır ürək bir millətin gecə gündüz millətin eşqinlə millətin sevdasından yanan ürək yormalıdır qoca da olar cavan amma nazirin biraz da bu heç olmasa buraların da tüklər biraz ağa yəni saçları biraz ağamalı da. Busan nazir olmaz hey. Bu yaşda nazir olmaz hey. Vallah olmaz. Bəli. Bu yaşda üstün ola bilməz də bu yaşda neçələri böyük nazırdı baxın. Doğrudan bu yaşda nazir olma həyat təcrübəsi yox. Ömür bu ehtiyac bilməyib. Fırancasının oğlu, fırancasının körəkəni, fırancasının yedəsi nə, nəyi? Bax belə yağla bal içində böyüyüb gəlib birdən belə də getdi nazir oldu. Hə belə nazir olanda <coughs> istədiyin işte, sahənin hər içini, biçini, səm, çölünü, dağını, hər şeyini bilməyən adam nazir ola bilməz. İndi elə-belə adı Əbrül, emrul, Funsoya, dəbrullay Adı adı Emin ha. Emin Emrullayev ha. Emin Emrullayev adı nazir olmak için yeterli değil. bunun Emin Emrullayev adından başka değişimler yoktur. Tersin nazir olan adamın hiç değilse, hiç değilse ilimler doktoru seviyesinde bir elmi, yani hem elmi hem de nendi pedagoji faaliyeti olmalıdır. E, yoksa öyle böyle ne falan kesin oğlu gitsin nazir olsun. O. Onda da gayri kanunlu müellimler günde günde o, o gayri bu gayri Çünkü sen özün gayri Ona görə də orada ətrafında da hər şey qaydasında baş verir. Təsəvvür edin. Mən sadə bilirsən, təbii ki, bu, bu nazirliyin, bu nazirin özünün müdafiəsidir. Çünki bu təhsildə olan ki, bu mətib <laughs> hallar var. İndi birini biz göstərdik hal-hazırda. Bir haqqında da məlumat var. Bu Beyləqanda baş verilibdi. Beyləqanda, demək, idarə müdürü şəhid anasına faişə dedi. Beyləqanda. Orada səsiyası da var və daxili işlər nazirliyinin rəsmi məlumatı var idi. Mən oxudum onu. 7 gün, 1 həftəlik həbs olunubdu. Bax bu müəllim şəhid anasına dediyi o təhqirə görə. Mənim elə gəldim ki, və ki və nazirin o özün müdafiəsi ki var, o bəzi müəllimlər. Bax o ola bilsin ki, ən əsas bunu üzərində fokusladı. Biraz yaxasını kənara çəkir. Və bizə də xatırlatdı bu 7 gün məsələsi. Fəlan klassik kimi eee Mataskela Çofunu bir adam döyümüşdü. Sürbünə belə prezident aparatında nəişdir. Ha, bizdə idarəsinə də ha. Atəxran elədilər ki, adam həbs olunub, sonra təzələndirilib də. Adamlar da dedi də, gördün, nəhayət bir də. Sonra da çıxdılar, elədilər, cəzalandırıb eləməyib. Amma ki 7 gün nədir? Şəhid anasına paşa dinadın 7 gündür. Nə? Latas var hövə yarası onlar. A kişi, heç bir cinayət törətmədiyin bəlli ola. Bəlli ola. Ona 6 ay, obisini 6 ay, 5 ay, 1 il verdil. Heç bir cinayət törətmədi. Şəhid anasına faciə deyən adam. İndi onu özdə, bilmən, burda cinayət tərkibi varmı bilmirəm. O qadın o tutaqçı gedib məhkəməyə müraciət edir. Məsələn, 147-ci, 98 maddələrin. Ha, burda məhkəmə müraciəti də yoxdur axı. Buna inzibati cəza kimi adam, eee, birən elə məsələlər var ki, mən hər zaman demişəm. Cəza görk olmalıdır, görk vətlər. Cəza görsə bilməyin ki, daha kimsə alnına belə gətirməsin. Təkrar almasın. Qaçmaq da 7 gün, 7 gün gedir, oturar, cəza qaydası. Yəni bir şəhid anasına fahişə deməyin, dadı e, cəzası 7 gündürsə, elə o icra başçıları həmişə bax o o dönüş qacılar getmişdirlər ora. Yəni onların həm qubağona çıx hamsını, anasına cadə süyürür götürür 7 gün yatdırırdı. O məsələn də çürürsün. Belə olmaz yəni. Bu bir daha deyirəm. Bizdə dad yoxdur, biləsən o. Dövlətin o hər yerdə dövlətin gözü olmalıdır və hər yerdə dövlət öz varlığını göstərməlidir, qanunişi yoxdur. Allah şorur, yoxdur, gerçəlik faktor olaraq da yoxdur. Bütün problemlər ordan gəlir. Yəni bir idara müdiri səviyyəsində olanda məlumatlamalıdır. Şura olaraq, şüur olaraq qəbul etməlidir ki, sənin qarşında şəhid ailəsi buna fəciə diyə bilməzsən. bilmezsen ey, hatta Allah Allah edersin. Belki adamın hareketi ona delalet edilir ama o şahit anasın sona değilmez. Ümmetçe hiç kime değilmez. Şahit anasın herhalde. Adın bir daha böyle süpürgeçidir. Ya kardeş ümmetçe hiç kime, hiç kim fahişe diyebilmez. Değil mi herhalde? Ha yok. Yedi günde hiç bilmiyorum. bir yavrusunu yedi bu, gün aç. Ben, bu, bu da bizim tersilimiz. Bu da daha bizim. daha Bu da bir çorunma cezası olmalı ki. daha kimsona cəsarət edilməz. Hələ hələ söhbət çaydan asından gedir. Yani, elə elə doğrusunu, doğrusunu Hafiz bəy deyil, Sərdar bəy. Hafiz aciyev Azərbaycan təhsilini Yenin nazir pisgünə qoyub. Qısa və konkret. Həqiqətən də doğrusunu elə Hafiz bəy deyir. Elə əvvəl Həl. də bir şey deyildi. Olub qalanı da bu gələn Əmrullahov yerlə yeşsən elədir. Hafiz bəyə batan şəddədir. Məndən var xodaqdan qayırdılar. Məsələn sevgi məclisləri də, danışıq, də burada bir daha dağıdın papdan. Deyilməyəver, sən yazırsan ki, Əli Vəhkərov. Sərdar bəy 9-11-ci illərdə dərk keçilmiş. Məktəb direktorları 80% valideyndən illik pul alır və uşaq məktəbə gəlmir. Mən buradan bir dəfə soruşmuşdum, e? bir düşsünlər düş vəbaxsınlar maraqlansınlar. Bu məktəb direktoru da indi yalnız belə. İmməcə bütün o iştiyan adamları dövlət xəttində də bunların konkret maaş məsələsində maaş. Nə qədər maaş alırlar və bunların aldığı maaş həm də bunların o gündəlik, aylıq, illik xərcləri də hesablanmalıdır. Hesablana görəş bunlar bu çarçasanları bu möhtəşəm millələri bu ə, özünün oğlunun, nəbilin, nəvəsinə kimi bahalı maşınları, çox bahalı maşınları filan nə ilə alıblar? O da nə qədər? 1200 e, min, 300 min oxuyan uşaq varmı? 8-11-insin. Nə varımı? Var mı? 9-11-insin filan. 200 min elə yerdə 50 pul arasının 50. Məsələn, çün ortalama dəqiqdən məsələn çün hər uşağa aylıq aya. Çox yox. 200 manat, 100 manat. Hayır məcə mal də belə gəlmiş. İndi 200 minə də ona vur, aya vur, ilə vur, xarovilla laqodat bahalı çıxır. Niyə heç kimə düşündürməsincə ki? təkcə oğlan yoxdur. Mən demişəm, Maşa oturda bunları bütün paket rüşvətlə qonub Maşa oturdu. Bu ölkədə prezident aparatında belə bir adam işdə var. Deyə işdə pisər. Çünki ə, maaş gündəlik xərcləri ödəmir ödəmaz. Və o paketin ödəşməkləkləni xidmət. O bunu hamı bilir. Prezident Sabirə dedi ki, bax belə bütün nazirlər də də otur. Dedi, mən bilirəm siz hamınız paketlərlə pul failisiniz. Amma bu da o deməkdir ki, sən demə bizdə de real dərərlər, tabelərdə kağızda göstəriləndən çox. Prezident prim tanıdı paketdə rəsmi şura da prezident rəsmi şurada paket faylanlara prim tanıdı. Bax, o da bu millətin evini yıxdı. Ona görə, bəs bu müəllim axı bilməlidik axı bu gedib orda illətəkəndə bundan soruşusa, ha, hardan aldı? Ona da olmayan da şarjı çilmitcə məktəbə gəlib gedəcək. Biz bilirik təkcə axı elə şeylər var ki, bu məktəb məktəbin evim sualdır. hazırlık uşağın ya hazırlığa bir dil aparırlar sonra da mektep aparırlar da niye uşağ 6 yaşında mektep edildi 7 yaşında evvel 7 idi sonra 6 elədiler ha niye mesela 7 yaşına cim uşağın beyni formalaşmalıdır ki bu neyse kabul edilsin elmi filan bir anlasın bir şey indi hazırlığa gidecek uşağa tezlerinden hazırlık müellim tutturlar bu hazırlığa gidecek ona bir müəllim tutular ki, bunu hazırlığa hazırlayın. Hazırlıktan doğru, sonra da bütün 5. sınıfdan sonra aldığın bu bir de hazırlığa. Ne kadar hazırlık olur? Bak, bu müəllimlerin işi nedir? Bu müəllimlerin işi nedir? Hımm, mektedir, de, ders geçirmek. Hamı da bunu bilir. E? Hamı bunu bilir. Bu, polislerin de, prokurorların da, nazirlerin de, bunların da, mektedir, okumurlar mı? Okumalıdırlar normalde. E, bunlar mi? bir mənalı öz canlarında istemeyenler bu mektedirde de baş verir. Ve bunu bile bile, hiç kim buna ölçü götürmürse, günah kimdedir? Bir valideyn çıkıp, bir etiraz edilir. Görün o valideynin başına ne oyunu açırlar. Niye? Çünkü sistemin özü bu, buna çöktü yani. Onun da kardeşe de teşekkür ederim. Bu, bu bir dünyanın büyüğünün işi değil. Tadı mesele değil. ən azı son 10 ildir vəziyyət o cürdür, məktəblərdə dərs keçilmir. Ən azı son 10 ildə, bəlkə də 15 ildə ümumiyyətlə məktəblərdə dərs yoxdur. Müəllimlər bilə-bilə məktəbdə dərs keçməkdən yayınırlar ki, evdə ya nə bilm o dərsdən sonra yenə dərs vaxtı ayrı bir otaqda uşaqlarla dərs keçsin. Həmin o dərs sinifdə uşaqlara da keçə bilər. Ha, burada məsələ həm də niyə belədir? Baxın, təşviq elədilər. 30 nəfər Ee, 10 11. e, sınıfı 30 nefer. 35 nefer üstüne girir. Heşin de sorusmuş ya şu dedim mi? Bu koyunun sağ ayağı bu koyun 30 tane idi 35 tane neler oldu bu? 35 tane koyun salıpsan eee çöle sürüye katıpsan akşam 35'i geldi. yani başka da mı sen e, kömürüne salıp özüne koyun elemezsen 30 nefer kutaran 30 şahit kutaran mektepte 35 uşaq necə inisdədir? Təşviq olunur am onun uşağım deyə hazırlıq qoysuq am onun uşağı olsun müəllimlər də ondan maraqlıdırlar. Bilə həbizim vaxtımızda nədir? Müəllim gəlib dərsin keçib gedir. Sinifdə 30 nəfər idi, 25 nəfər idi, nə bilmən. İndi kaç yer idi can? 30 nəfərə qədər olur da. Düzdür. Müəllim dərsin deyib gedir. Oxuyan oxuyur, də oxumayan özü bilər, sumqasına aparıb gətirirdi. İndi nəfərə də üç yazıb yola verdilər. Heç kim də şunu bilmədi açacağını motoru. Nəticədə hər 30 nəfərdən 5 nəfər, 6 nəfər ünüstü oldu. Bir 5 nəfər, 6 nəfər də texnik ol, filan-filan qalan hamısı kənddə sərfətdə, xaftada və zavod fabrikdə kimişdi əcəbi. Zavodlar, fabriklər məhv elədilər. İnstiqbları yoxdu. Və 30 nəfərdən 35-6 təhsil aldı. Əvlad düşünməli də axı mən bu qədər tutaqsı da belə ən üstü səviyyədə təsir verdim. Bəs bu bu qədər adam harda işləyəcək? Bu bilincən təsadücə demişəm burda, dəfələrlə demişəm. Oturub deyirəm bura uşaq hərfi tanımır, bu qız uşağı, bu, bu, bu adını yazamır düz. Necə oturursan bunu? Adam üçüncü qısqı da qoy. Gəl yox qız uşağı, qöyərə gedəndə deyib diplomov. Amalım bu yerə gedəndə diplom yeməyəcək nəsa bu diplom e, o altıncı sinifdə yeddinci hazırlığa verdiyin pullar var hey ta ayın üstü bitərənə çim biləmirim nə olduğunu kimi ha o pulu yığ ara gedəndə də bu oğluğuna verə 50 min pul boy bax belə qaynatacaq qaynatansa başlanıb işləmə bu bundan yaxşıdır oğlan uşağıdır bir pul yığıb ona bir başlanıb ömür çıxıb təhsilatlıq eləyək baş bu nə yeyəcək diplom yeyəcək o ha ayrı məsələ var oxuyan uşaqlar var həqiqətən istedadlı bax o yetənək olanlar var Onları okutmamak günahdı. Okumayan uşaqları zorla diplom sahibi eləmək çıxat günahdı. Və bütün bu ölkə günah müthiş? Bütün bu ölkənin tamamı valideyn delədi, müəllimi delədi, hakimi delədi, prokuror delədi, polis delədi, hamı hər şey bilir. Bilə bile. Bilə bilə bu ölkənin niyə bu bugün... ne Nə verib bu xalqa sizə alınmışsınız? Valideyn doğru anlamaya bilər prosesi. Valideyn istəyər ki, oğlun diplomu da olsun, oğlu prokuror da olsun. Ama sistem, yaratılmış sistem, devlet, devlet onu temsil edecek ki prokurör olmalı olan prokurör olsun. Olmalı olabilmeyenin hiçbir halde yuksuna da girmesi için ben diye de prokurör de olabilirim. Anlatabildim mi? Ona göre geri kalanım ellimden ortaya da. Geri kalanım ellim ne der Neyse.